Yaxından görmənin yaşla əlaqədar olaraq zəifləməsi prezbiyopiya adlanır. Əsas səbəbi göz daxili yerləşən mərcimiyimizin, yəni bilirubin elastikliyinin zəifləməsidir. Əsas əlaməti yaxından görmənin zəifləməsidir. Yaxında yerləşən obyektlərin xüsusi olaraq zəif işıqlanma şəraitində və xırda şriftli mətnləri oxuduqda xəstənin çətinliyi çəkməsidir. Bununla paralel xəstə təkcə yaxından görmədən yox, eyni ilə baş ağrılarının uzun müddət hər hansı xırda şriftli mətnləri oxuduqda baş ağrılarının olması, gözdə sulanma, ağırlıq, narahatçılıq kimi hisslərdən şikayətlənir. Diaqnostikası əsas refraktometriya və əsas göstəricisi 40 yaşdan sonra üzə çıxmasıdır. Əgər xəstədə 40 yaşa qədər hipermetropiya, miopiya, astigmatizm, yəni hər hansı bir refraktiv pozğunluq yoxdursa, 40 yaşdan sonra müsbət bir göstərici ilə özünü biruzə verir. Əsas müalicəsi kontakt linzalar, lazer prezbiopiya, göz daxili linzaların yerləşdirilməsi və həkim tərəfindən təyin olunmuş xüsusi eynəklərdir.